aprelin 20-si axşamdan 21-i gündüzə dək ölkə ərazisində güclü külək əsəcəyi proqnozlaşdırılır. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə aprelin 21-i axşama dək hava şəraiti yağıntılı keçəcək. Aprelin 20-si axşamdan 21-i gündüzə dək Bakı və Abşeron yarımadasında güclü şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 18-23, arabir 25-30, gecə yarımadanın bəzi yerlərində arabir 33 m/s güclənəcək. Əsasən şimal və qərb rayonlarında yağıntıların intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı olunur. Qərb küləyi bəzi bölgələrdə arabir güclü olacaq. Gözlənilən yağıntılar əlaqədar çaylarda suluğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Bir sıra ərazilərdə, o cümlədən Bakıda və Abşeronun yarımadasında gözlənilən güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin güclü küləyin baş verən yanğınların söndürülməsi prosesini mürəkkəbləşdirdiyini nəzərə alaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Bundan başqa aidiyyatı qurum tərəfindən əhaliyə intensiv yağıntıların səbəb ola biləcəyi daşqın və seldən qorunmaq üçün təhlükəli ərazilərdən uzaq durmaq, bu vəziyyətlə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə edilir.